RTV AP-ya istinadən xəbər verir ki, gecə saatlarında Yasamal rayonu ərazisində baş verən qəzada ölənlərin kimliyi müəyyənləşib. Belə ki, 22:30 radələrində Əliyev Asim Asiman oğlunun idarə etdiyi Chevrolet markalı avtomobil dairəvi yolda Sokar yanacaq doldurma mərkəzinin qarşısında idarə etməni itirərək yolun əks istiqamətinə keçib. Avtomobil beton yol ayrıcının üstündəki işıq dirəyinə dəyib əks istiqamətli hərəkət hissəsinə çıxaraq öz yolu ilə hərəkətdə olan İrana məxsus Volvo markalı tıra çırpılıb. Nəticədə Chevrolet'in sürücüsü Əliyev Asim Asiman oğlu və həmin avtomobildə olan sərnişin Mikhailov Ruslan Maşallah oğlu aldıqları xəsarətlərdən hadisə yerində ölüblər. Faktla bağlı Yasamal rayon polis idarəsində cinayət işi başlanaraq ibtidai istintaq aparılır.